amma o sınamsınalı xanəndədir. Var, hər sahədə var, hər peşədə var. Doktorun telefon nömrələrini zəhmət olmasa söyləyim. 055 ilə 250 10 80. 070 ilə 236 11 11. 050 ilə 635 04 22 əlaqə telefonudur. Instagramda Dere, yəni doktor Seyfəddin Əsəd yazan kimi çıxır, başqası çıxmır. YouTube-da da yüzlərlə də, hə doktor? Video məlumatlar var. Hansı xəstəliklər? Ayrı-ayrı xəstəliklər haqqında. Ayrı-ayrı xəstəliklər haqqında yüzlərlə məlumat var. Siz o məlumatları oradan girib maraqlana bilərsiniz. Bugün nədən danışacaqsınız? Buyurun. Samir bəy, bugün dediyim kimi anons verdik. Hər zaman olduğu kimi baş ağrısından, ondan sonra zob xəstəliyindən, reumatizmdən, mədə-bağırsaq sistemi xəstəliklərindən və siz demişsiniz, saçın tökülməsindən dırnağa qədər kimlə sual versə cavab verəcək. Ancaq bu gün mənim üçün ən çox insanlar yazırlar, adını səhv yazırlar. Kimi Hashimoto deyir, kimi Hashimoto deyir. Hashimoto xəstəliyinə. Yəni, onun haqqında istəyirəm məlumat verim, insanlarımızı çox narahat edir. Bu da təzə çıxıb, bu Hashimoto. Yox, bu çoxdandır, ancaq bu Yapon aliminin adındandır. Ancaq insanlarımızın məlumatı az olduğu üçün biz hər zaman deyirik. Çünki burada qalxanbari bəzinin iltihabı xəstəliyidir, tiroidit. Ancaq bu, o iltihabı xəstəlikdən döyür. İndiyənə qədər bildiyimiz, eşitdiyimiz, tutaq ki, streptokok, stafilokok infeksiyası nəticəsində olan iltihabı xəstəlik deyil. Bu, orqanizm özündə yaranan, müxtəlif toksinləri nəticəsində yaranan iltihabı xəstəlikdir. Qalxanvari vəzinin funksiyası pozulur. İnsanlarda ümumiyyətlə belə bir qayda var. İmmun sistem insanın taliyini həll edir, sağlamlığını həll edir. Yəni, adam görürsünüz, qriplü xəstə ilə görüşür on adam, onun 7-si yoluxmur, 3-ü yoluxur. Və yaxud hepatitli xəstə ilə yoluxur, 3-ü, 7-si yoluxmur. Və digər, nə ilə əlaqədərdir? Bu, orqanizmdə olan o immun sistemin gücü ilə əlaqədərdir. Görürsünüz, arıçılar deyirik, xərçəng olmurlar. Arıçılar qrip olmurlar. Arıçılar dünyanın ən uzun ömürlü insanlarıdır. Niyə? Çünki arı zəhər və arı məhsulları onların immunitetini artırır. Aytan, sən bilirsən ki, ilan zəhərindən 30 dəfə güclüdür arının zəhəri. Həmişə qorxmuşam o arı sancmasından. Yəni, bugünə qədər də 32 yaşım var, hələ bir dəfə mən arı sancmayım. Amma çox naxirə, qoysamsın arada. Amma yəni, bilirəm ki, xeyirli bir şeydir. Çox xeyirlidir. Və immun sistem yuxarı olanda o dediyimiz kimi olmur. Və indi burada da bugün immun sistemini salan xeyli vasitələr var. Məsələn? İmmun sistemini salır, tutaq ki, xanımlarda botoks toksinləri. Botoks toksinləri. Xanımlarda tutaq ki... Yəni, zəhər olduğuna görə də, batalizm zəhər olduğuna görə. Yox, toksinlərdə zəhər var da, tərkibən toksin. Və yaxud da ki, tutaq ki, həmin xəstəlik, Hashimoto xəstəlik xanımlarda kişilərə nisbətən 4 dəfə çox rast gəlinir. Burada evlilik, hamiləlik, doğuş, sonraki digər südün olması və yaxud da ki, sonraki dövrlərdə də ailədəki vəziyyət, gərginlik, və pilənməyə doğru meyilli, hərəkətin azlığı, qidaların qəbulu, qarışıqlığı düzgün qəbul edilməməsi son nəticədə gətirir. Dediyim kimi, qadınlarda kişilərə nisbətən 4 dəfə Hashimoto xəstəliyi daha çox rast gəlir. Və orada orqanizm güclüsə dediyim kimi, bu ötəsindən gəlmək. Burada orqanizm bütün xaricdən gələn xarici faktorlara qarşı döyüşür. İmmun sistem güclüdürsə. Yox, immun sistem aşağı düşübsə, döyüşə bilmir. Təslim olur. Yox, təslim olmur. İndi artıq orqanizm bu xəstəlikdə, orqanizm özündən daxili düşmən baş qaldırır. Və bu immun sistem pozğunluğu nəticəsində bu bilmir indi bunun xəstəliyi. Daxildən mi gəldi, hər ikisini vurmağa başlayır. Hər ikisini vurmağa başlayan kimi qalxanvari vəzini zədəliyir. Orada dediyimiz o tiroidit əmələ gətirir. Və zədələdiyi üçün də son nəticədə nə olur? Artıq hormonal funksiya pozulur. Ya bu hormon hipoformasında, yəni az, ya
normal ya hiper formasında özünü göstərir. Hiper formada biz zorla bilirik, əldə əsmə, tərləmə, arıqlama, yuxusuzluq, çox şeylər. Əsas burada hipo forması üstünü təşkil edir Hashimoto'da. Orada nə olur? Köhlüyə, çəkiyə meyilli, yağlanmağa meyilli, dəridə quruluq, saçın tökülməsi, sonsuzluq, menstrual siklin pozulması, kişilərdə cinsi zəifliklər, xanımlarda da onun kimi, eyni zamanda yuxulluq və mədə həzm sisteminin pozulması, yəni qəbzliyə bir mənalı şəkildə meyillik, bunlar dırnağın tökülməsi, dırnaq da tökülür, saç da tökülür. Yəni, bütün sistemi pozulur. Bütün orqanizm pozulur. Və qarşısını almaq üçün nəyə tutulur? Qarşısını almaq üçün mütləq dediyim immun sistemi gücləndirmək, immunitet yuxarı olmalıdır. Bir, bu dediyimiz zərərli toksinlərdən qaçmaq lazımdır, stresdən qaçmaq lazımdır. Həyat şəraitini imkanın qədər şən eləməlisən, boş verməlisən və qidada təsəvvür eləyin, tutaq ki, ümumiyyətlə Samir bəy, belə bir qayda var da, 50 yaşdan sonra İnsanlarda canın qayıtmağından çox getməyə meyilli olur insanda can. Və əldən düşürsən də. Yox. Meyilli olur. Yox, meyilliyə. Söhbət tökülmədə də bilər. Lap 200 ildə yaşaya bilər. Söhbət meyillik. Yəni sən təzədən qayıdıb 25 yaşa çatanmazsa mümkün deyil. 75-ə çatarsan, 100-ə çatarsan. Yəni qabağa doğru gedərsən. Və burada bir göstərici də olur ki, insanlarda ümumiyyətlə çox yeyən adamlar az yaşayırlar. Az yeyən adam 50 yaşdan sonra. Az yeyən adamlar daha çox yaşayırlar. Təsəvvür elə kasıb Hindistanda Amerikanlara nisbətən 4 dəfə art, belə 10 dəfə az rast gəlir. Hashimoto xəstəliyi. Bu qidalanmaya bağlı. Mən bildiyimə görə Hindistanda uzun ömürlük diyarıdır. İnsanlar çox yaşayırlar. Orada uzun ömürlük ümumi əhali ilə ölçüldüyü üçün bir mənalı onu elə demək mümkündür. Çünki orada infeksiyon xəstəliklər, müəyyən digər xəstəliklər onu azaldır. Ancaq çəkinin azlığı bəli, adamlar fiziki işlə məşğul olurlar, çox təbiətdə olurlar, az qidalanırlar. Ona görə də çəki azdır, çəki azlığından başqa da. O fikirləşmir. Çünki Hindistanlılar dünyada nömrə bir xoşbəxt sayılan millətdir. Rəy sorğusunda nömrə birdir. Niyə? Yerdə yatır, öyü yox, eşi yox, pulu yox, işi yox, heç nə yoxdur. Soruşursa nəsə deyir, mən xoşbəxtəm. Niyə? Deyir, Allahım içimdədir və mən varam. Mənim varlığım və Allahım, mənim üçün ən böyük xoşbəxtdir ki, Allah məni yaradı, mən varam. Bu, rəy sorğusu dünyada, yəni statistik göstəricilərdədir. Ona görə də bu xəstəliyin müalicəsində indi gəlirəm, mütləq düzgün qidalanmalıdır və qaçılmalıdır nədən? Un xörəklərindən, ağ un xörəklərindən, ağ çörəkdən. Və qaçılmalıdır nədən? Şəkərdən. Qaçılmalıdır. Xeyli dərəcədə də ət xörəklərindən qaçmaq lazımdır. Və təbii qidalanma. Orada təbii qidalanmada qoz, fındıq, həmin zülalı, ətin zülalını oradan alırsan, nişasta, məsələn, nişastanı oradan alırsan, məsələn, süd çox zərərlidir bunun üçün, süd. Çünki orada da o nişasta çoxdur. Onun əvəzinə, onu qozdan, fındıqdan, şordan, pendirdən, və gilə meyvələrdən, xüsusilə göyərti yiyən adamlarda xeyli dərəcədə azdır. Yer kökü, çuğundur və digər meyvələrin istifadə olunan adamlarda bu xeyli dərəcədə az rast gəlir. O insanlar var, deyir, mən həyatımda bir dəfə meyvə yeməmişim. Mən sən necə? Meyvə yiyənsən. Ümumiyyətlə, sən necə qidalanırsan? Elə doktor danışdıqca mən özüm üçün analiz edirəm. Ümumiyyətlə, son 3 ayda bu yeməyi ümumiyyətlə yola verirəm. Və səhər, doktor, bilmirəm, düz eləyirəm, səhv eləyirəm, bir dənə yumurta yeyirəm. Çox düz eləyir. Gün ortanı meyvə, belə qoz, fındıq, belə də atışdırmalı, zatən vaxtım da yoxdur ona, yəni yeməyə də vaxt yoxdur. Bir də axşam, yeməyi axşam yeyirəm niyə görə? O da sup yeyirəm, başqa yemək yemirəm. Ona görə ki, əlavə eləyim, mütləq supu düyü ilə yeyin, ya mərci ilə yeyin, yəni vermeşinlə